25 oktyabr tarixinin siyasi gündəmlə müzakirəsi üçün yenidən hədəflə qarşınızdayı. Hər vaxtınız xeyir. Hədəf başlayır. Qarşıdakı təxminən 1 saat ərzində əsas hədəfimiz yenə və yenidən qızışan Avropa parlamentarlarının ərsəb iddiaları və bəyanatlarıdır. Yenə və yenidən deyirik, çünki bu ölkəmizə qarşı irəli sürülən birinci və təxmin edirik ki, nə də sonuncu qətnamə olacaq. Yenə çox qərəzli formada Avropa parlamenti öz mövqeyini nümayiş etdirib və 400, təxminən 400-dən çox parlamentarın lehinə səs verməsi ilə Azərbaycanın qarşı növbəti bir qətnamə qəbul edildi. Amma gəlin burada ironik tendensiyaya baxaq. Nə deyirik? Ciblərini Erməni lobbisinin tərəfdarlığı ilə, təminatı ilə dolduran bu deputatlar, Avropalı deputatlar belə desək, necə olursa, məs Azərbaycanı yenidən hədəf alıblar. Və ironiyaya baxın ki, yenidən Avropa Parlamentinin Lüksemburqlu komissarı qabağa verilibdi, Nikolaş Şmidt və bu kontekstdə əslində Lüksemburq simasında bu cür qərası qərbə verilən cavablar dövlət başçısı səviyyəsində aydın idi və amma biz yenidən bunu görürük, çünki qeyd etdiyimiz kimi artıq Avropa Parlamentinin Elə bir tendensiya başlayıb ki, e, sifarişini ver, pulunu ver və kim istəyirlərsə artıq qaralanmağa başlasınlar. Amma bu Azərbaycanı haqq yoluna döndürə bilərmi? Qəti yəni yox. Belə olmadı və belə də olmayacaq. İndi bu kontekstdə əslində Qərb'in çirkli planları nədir? Bax bu suallar ətrafında cavab tapmağa çalışacağıq. Eyni zamanda BRICS-in əks sədasını biz görürük. Belə ki, Şarıl Müshelin çox maraqlı bir açıqlaması var. Qeyd edir ki, əgər nisir belə BRICS ətrafında birləşibsə, o zaman biz özümüzü tənqid etməli və bir qədər fikirləşməliyik. Artıq Şalmışov tərəfindən verilən bu açıqlamanın özü belə müəyyən qədər bu sualın, bu tendensiyanın cavabıdır. Məs indi bu cavabları studiyamızın qonaqları ilə axtarmağa çalışacağıq. Belə ki Milli Məclisin deputatı Cavanşir Feyzeldiyevə xoş gəlmisiniz. Politoloq Sahil İskəndərov studiyamızdadır. Xoş gəlmisiniz və Sahil Hüseynov bizimə də xoş gəlmisiniz. Hər birinizi salamlayıram qeyd etdiyim kimi mövzu onspəlldi. Yenə və yenidən Avropa Parlamenti və qərəzi. Bu kontekstdə dəfələrlə dövlət başçısının xatırlatmaq istəyirəm ki, onlara xəbərdarlıqları var idi. Avropa Parlamenti, Avropa İttifaqı simasında qərbin ikili standartları hər dəfə dövlət başçısı tərəfindən reallıq olaraq onların tendensiyasını ifşa etmişdi. İndi həmin çıxışlardan birini yenidən xatırlayaq, daha sonra müzakirəmizə başlayacağıq. Nə qədər əsasız ittihamlar bizə qarşı ə, işlədilir. Həm də müxtəlif qərb ölkələrinin siyasətçiləri və yüksək vəzifə tutanlar, bəzi ölkələrin rəsmi nümayəndələri belə bir ə, qəbul edilməz ifadələr işlədildilər ki, Azərbaycan Qarabağı zəbt edib onda yəni, bu ikiyüzlülüyün riyakarlığın zirvəsidir. Necə ölkə öz torpağını zəbt edə bilər? Bizim müharibəmiz azadlıq müharibəsidir. Bunu deyənlər, yəni bizə qarşı o ittihamları irəli sürənlər də bunu yaxşı bilir. Sadəcə olaraq ikili standartlar, ikiyüzlülük, riyakarlıq, islamofobiya və xalqımıza olan düşmənçilik. Bunu biz heç vaxt unutmamalıyıq və gənc nəsil bunu bilməlidir. Belə biz müzakirəmizə başlayırıq və əsas qeyd etdiyimiz kimi rollarda Avropa İttifaqı, Avropa Parlamenti daha doğrusu və parlamentarilərin qərəzli qətnamələridir. Cəvanşir bəy, sizinlə başlayaq. Bu nə birincidir, qeyd etdiyim kimi, nə də sonuncu olacaq. Belə olacağı təqdirdə gəlin başlayaq ki, Avropa Parlamenti Azərbaycandan nə istəyir? Belə bir ümumi sualla başlayaq, daha sonra artıq xüsusiləşdirərik. Avropa parlamentinin apardığı siyasət əslində beynəlxalq miqyasda aparılan real politikanın bir tərkib hissəsidir. Real politik nədan ibarətdir? Real politikanın əsas vəzifəsi, strategiyası ondan ibarətdir ki, özlərindən zəif bütün dövlətləri öz təsiri altına almaqla imperializmin davamını sancı təmin etmiş olsunlar. Necə ki, imperializm dövründə imperialist dövlətlər Yerdə qalan bütün digər xalqları, dövləti olan və olmayan bütün xalqları öz əzərət altında saxlayırdılar. E, hazırda dünya siyasi sistemi müəyyən qədər 2-ci dünya müharibəsindən sonra formalaşdıqdan, sonra da hətta müstəmləkəçilik hüququ qulluq volunduqdan sonra da yenə də dünyanın güc mərkəzləri istəyirlər ki, digər ölkələri özlərindən aslı vəziyyətdə saxlasınlar. Və bugünkü mövcud şəraitdə Amerika Birləşmiş Ştatları, Çin, Rusiya ilə bərabər eyni zamanda Avropa İttifaqında özünü mühüm güc mərkəzlərindən biri hesab edir. Və beləliklə deməli Avropa İttifaqında Amerika Birləşmiş Ştatları kimi, Çin kimi, Rusiya kimi bu dünyanın idarə olunmasında aparıcı rola malik olmaq istəyir. Və onların anlamına görə aparıcı rola malik olmaq o deməkdir ki, siz Digər müstəqil dövlətləri nə qədər öz təsirinin altına ala bilirsinizsə, siz o qədər güclüsünüz. Və Azərbaycanla qarşı olan hücumların mahiyyəti, məğzi məhz bundan ibarətdir. Ümumiyyətlə nəinki Azərbaycana qarşı, keçmiş Sovet ölkələrinə 91-ci il destərinin suqutundan sonra edilən bütün təzyiqlər, təhdidlər ona görədir ki, bu güc mərkəzləri həmin respublikaların bir qismini hər birisi bir qismini öz təsiri altına almağa çalışır. Və Azərbaycan da ümumiyyətlə bütövlükdə Qafqaz ölkələri də planet miqyaslı, ən azı Avrasiya miqyaslı siyasi iqtisadi hadisələrdə çox önəmli coğrafi bir e, nöqtədir, məntəqədir və buranı təsir altında saxlayan güc mərkəzi digər öz rəqiblərinə görə nisbətdə daha güclü olacaq və ona görə də e, İster Amerika Birləşmiş Ştatlarının, isə Avropa İttifaqının bizə təzyiq göstərmək cəhdi. İster hətta Rusiyanın uzun illər ərzində SSR-dən ayrıldıqdan sonra bizə göstərdiyi təzyiq məhz ona görədir ki və ona əsaslanır ki, Azərbaycanı, Gürcüstanı, Ermənistanı öz təsirləri altında saxlaya bilsinlər. Baxın, Avropa Parlamentinin bu gün ya dünən müzakirə etdiyi və səs verməyə qoyduğu gətnama layihəsi artıq neçəncidir? Bu 1-ci deyil, 5-ci deyil, 10-cu deyil. Bunun əsası hələ 1988-ci ildən, yəni Azərbaycan hələ müstəqil dövlət olmadığı zamandan başlayır. Hələ 1988-ci ildə ermənlər Miyatsum məsələsini ortaya çıxaranda onlar və biz o artıq başa düşdük ki, bu uzun illər buna hazırlanmışdı. Ona görə də dünyanın bütün güc mərkəzlərində ıı, açıq və ya gizli şəkildə məxsus hərəkəti dəstəkləndi və hətta Azərbaycana qarşı torpaqları işğal olmuş ölkəyə qarşı sanksiya qoyuldu Amerika Birləşmiş Ştatlarının Konqresi tərəfindən. Və həmin dövrdə də 88-ci ildə hələ Amerika sanksiyasından da daha əvvəl Avropa parlamenti bir qətnamə qəbul etmişdi. Bu dey deyə bilərəm ki, Azərbaycana qarşı Avropa parlamentinin ilk ə düşmən münasibəti sərgiləyən qətnaməsi idi. O qətnamədə nə deyilirdi? Deyilirdi ki, Azərbaycanda yaşayan, guya ki 500 min erməni əhalisi təhlükədadır. Onların təhlükəsizliyini təmin etmək üçün Dağlıq Qarabağ Respublikası, Dağlıq Qarabağ muxtar vilayəti Ermənistanla birləşdirilsin. Yəni ermənlərin tələb etdiyini, məxsus hərəkəti gedişində tələb etdiyini Elə onlarla sinxron şəkildə Avropa parlamenti hələ 1988-ci ilin sentyabrında tələb etmişdi. Və bu tendensiyanı elə Avropa parlamenti özü başladı. Özü başlanmışdır. Bəli. Və o gündən bu günə Avropa parlamentində Azərbaycana münasibət dəyişməyib. Amma soruşa bilərsiniz, bu ona görədirmi ki, birbaşa da Avropa parlamentində oturan deputatlar Ermənistan xalqının e, gələcəyini, xoşbəxtliyini düşünür, onlar üçün çalışır? Xeyr. Aslında bu həm Azərbaycanı, həm Ermənistanı, həm Gürcistanı əsaret altına almaq üçündür. Təziq altında saxlamaq üçündür. Onlar Bəli. nə Ermənistanla, onların bir müsbət münasibəti var, nə Azərbaycanla, nə Gürcistanla. İndi 88-ci ildən bu günə qədər baxın dəfələrlə Avropa parlamentində Azərbaycana qarşı qatnamələr qəbul olunubdu və bu qatnamələrin hamısı bayaq ki, sujeddə də cənab prezidentin dediyi kimi oldukça qərazli yanaşmaların nəticəsidir və e, indi biz ona görə Avropa parlamentindən nə gözləməliyik? Sadəcə olaraq cəmiyyət olaraq, e, ölkə olaraq, xalq olaraq başa düşməliyik ki, bizim hə. milli maraqlarımızı Azərbaycan dövlətindən başqa heç kim qoruya bilməz və heç kimin qormaq fikri də yoxdur. Elə hökumət məs Azərbaycanın maraqlarını qoruduğu üçün Xarici İşlər Nazirliyinə Azərbaycan Respublikasındakı Avropa İttifaqının səfiri Peter Mikhayko çağırılıb və ona nota təqdim edilib və bu məsqədə mə Azərbaycan tərəfindən Avropa İttifaqının müxtəlif institutları vasitəsilə Azərbaycanın qarşı qara axma kampaniyasının davam etdirilməsinin ölkəmizin suverenliyi və ərazi bütövlüyünə qəsd edən onun daxili işlərinə müdaxilə edən bəyanat və addımlarının Ermənistanda revanşizmi təşviq etdiyi, bununla da regionda sülh səylərinə xələl gətirdiyi vurğulanıb. Yəni Maraqlarımız müdafiə olunur və qarşı tərəf kim olursa olsun Azərbaycanın haqq yolundan döndərməyə çalışan hər bir kəsə mövqeyimiz müdafiə edilərək etiraz bildirilir. Əslində biz nə görürük? Nən ki Avropa İttifaqı timsalında ümumiyyətlə bütün dünyada ədalət anlayışı dəyişibdi. Bu gün ədalət artıq gücdür, amma Azərbaycan bununla razılaşmır. Ə, razılaşmadığını hər fürsətdə göstərir bu sonuncu nota, etiraz notasının təqdim edilməsi kimi. Amma gəlin ə, bu məsələyə də toxunaq ki, bir zamanlar Ermənistanla Azərbaycan arasında sahilbək sülhün vasitəçisi olmağa can atan bir platforma, hüquq institutu. Necə ola bilər ki, bu gün Yeni Kalidoniya da susur insan azadlığına, insan hüquqlarına, amma bunu Azərbaycanda axtarmağa çalışır. Yəni burada Fransanın təsirinə gəlin biraz vurğu edək. Fransanın təsiri nə qədərdir? İcaza verirəm mən bir balaca hörmətli tanışım, müəllim çox maraqlı məqamlarda toxuldu. Mən hələ biraz da irəli gedim. Əslində Avropa parlamentinin 1988-ci ilin sentyabrında qətbə qəbul etdiyi qətnamə ilk anti-Azərbaycan qətnaməsi deyil. Hələ 1987-ci ilin iyul-avqustunda, bu avgustdan onda hələ Ağam Beyanın o Fransa'da məşhur çıxışı olmamışdı. Ağam Beyanın sahibi. Bəli, Avro, hə, ondan qabaq hələ Said müəllim. Avropa parlamenti 1987-ci ilin iyulunda Avropa parlamenti rəhbərliyi düzdür, qətnamə deildi. Qarbaçova Mikhail Qarbaçova müraciət göndərmişdi məktub. Əslində o məktub deyildi, o ultimatum idi. Yəni bu qətnamədir, qətnamə. Amma orada məs müraciət var. Necə ki Sonker gəlib o 90-cı ildə qanunun yanvardan yam, bir gün qabaqçı Qarbaçova deyirdi ki, sən bu Azərbaycan vəhşilərindən Ermənləri qurtarmalısan. Bax, onda da onun kibir məktubu ünvanlanmışdı ki, biz sizdən xahiş ediriksiniz, Dağlıq Qarabağdakı Ermənlərin hüquqlarına və problemlərinə ciddi yanaşın və onların tələbi. Hələ bu o qətldəmədə, amma o qətldəmə deyildi, məktub idi, müraciət idi SSRN rəhbərinə bu bir ikinci bir məqam. Siz kirişdə çox maraqlı məqama toxundunuz. O Şarl Mişelin bəyanatına. Mən bu studiyada dəfələrlə onu demişəm. Əslində açığı o Brüssel platformasının yaranması həqiqətən də birməyyən ümidlər doğulmuşdur. Özə de mən isə bir şey deyim. Şarl Mişeldən əslində mən bu açıqlamanı eşitməkdə təəccüblənmirəm. İnandırıram sizi indiyənə qədər bütün Avropa belə deyək də, Avropa qurumlarının, Avropa təşkilatlarının bütün rəhbərləri vətəntə sax Şarl Mişel Daha çox belə deyətə e, realist. E, realist və ümumiyyətlə dərdim ki, e, daha belə qərəzsiz mövqe tutan bir adamdır. Və mən bunu dəfələrlə nəzərdə tutdusas dedimmişəm. O platforma, o platforma çox böyük dividendlər gətirə bilərdi. Amma məs Macronun siyasəti ona imkan vermədi. Rahatlar, həm Macronun, səhsidir. həm Macronun, həm də Amerika Birləşmiş Ştatlarının xalq dilində desə bir-iki dəfə hətta Charles Micheldən bəyanatlar oldu. Doğrudur, o açıq demədi, amma o sətrarası oxunurdu ki, hər iki tərəfə üst tuturdu. Münacaat tərəflərində yox. Yəni ona təcili göstərərək ki, əşi, əl çəkin, imkan verin, qoyun mən bu missiyanı bir normal şəkildə başa çatdırım. Mən sizə tam səmimi deyirəm. Mən bunu Şarlmishel'dən demirəm ki, gözləyirdim. Amma təəccübləndirmir? Niyə onu da deyəcəm? Özdə baxın, siz toxundunuz Şarlmishel orada nə deyir? Hörmətli Cavanşir müəllim dedi burada. Bəli Cavanşir müəllim, dünyanın tarixi belədir. Böyük güclər Digər dövlətləri çalışırlar ki, öz sərçivələrində öz ram eləsinlər, amma bir məsələ var. Axı baxır bu problemə və ümumiyyətlə bu siyasəti hansı taktika ilə və strategiyayla sənayədə keçirsən? Çar olmuşur şey deyir ki, baxın, orada açıqlayır. Deyir Rusiyanın, Çinin, nə bilin belə deyət, o təsirindən çox azad olmaq istəyir. Amma deyir biz gedirik deyir, orada deyir öyüd nəsiyə qoyuruq. Öyüd nəsiyətlə də məlumat mədəni şəkildə tələb qoruruq. Amma Çin gəlir, infrastruktur qoyur orada. Fikir verin, yanaşma budur. Yəni ikinci bir tərəfdən normalda zəvanışılmamalı. Amir Avropa İttifaqı bunu istəyə bilər. Amma siz Avropa İttifaqının özündə istərsə də kollektiv qarda açıq şəkildə dəfələrlə bunu Avropa İttifaqının üzünə çırpıblar ki, Avropa İttifaqı iqtisadi baxımdan nə hängdə olsa, çıxdan, siyasi çıxdanlıqdan qalxa bilmədi. Çünki gəlin baxaq. Avropa İttifaqında aparıcı dövlətlərin rəhbərləri kimdir baxın görün. Hamısı Vaşinqton, Belə deyək də vilayət komitəsinin birbaşa təmsilçiləri, onların qoyduğu adamlardır. Hamısı marionetkalardır. Söhbət bundan. Elə siz məsələn Fransa deyir. Yaşın Fransadan mən hansı siyasət gözləməliyəm ki, əgər oranın prezidenti müstəqil adamdır, bunun Rothschildlərinin adamıdır, gətirib oturdublar orda zorxoş. Bildiyi bir qandığı üzr istirəm qrafada yoxdur. O bəy dediz girişləri ki, ciblərini Erməni iyanələrlə məşhur bir film yadıma düşdü. Eşitmisiniz də Azərbaycan filmi. Deyir gələcəklər bura deyir intellektlər ə e, cib cib ucə başdolun cib boş. Əksin e, bunlarda cib doludu baş boşdu. Dolu. Halbuki onlarda tərsini olmalı idi. Yəni söhbət rəsmilərdən gedir. Söhbət Avropanın varlıq iqtisadi gücündən getmir. Yaxşı, bəs bunları seçəndə bu Avropa parlamentinə, ümumiyyətlə harasa seçəndə Bir baxdılar ki, bunlar kimdir, nədir. Əslində bu parlament yenilənəndə, Sahil bə, yenilikcə müəyyən qədər dilemma var idi ki, bundan sonra region ölkələrinə qarşı Gürcüstan da daxil mürəqqəb dəyişə bilər, amma görünə görxə bilməz. Xeyr, mürəqqəb dəyişə bilərsiniz də. İndiki beynəxalq geosiyasi konnektura elədi ki, onu gözləməyə dəyməz. Amma o şarılmış elin ki, bu gün ətrafı var, o o bir çox məqamlara aydınlıq gətirir. Deməli, orada bunu dərk edən insanlar var, amma onların gücü yoxdur, real gücü yoxdur. Bir məsələ, yəni ki, o bir söz var, e, qonaqlıqda başqalarını tamadalıq eləyir. Bir də bir məsələ var, Vəfa xanım. Mən bunu oxuyanda həm deyirəm, bir tərəfdən həm bu belə deyirəm, belə xarakterində desək, mən ələzət elədi ki, yəni bunlar heç olmasa öz çora fəhmliklərini hardasə görürlər. Mən demirəm indi görürlər. Bu indirin amma bir məsələ var. Təəccübləndirən, təəssüfləndirən bilirsiz nədir? Yeri gəlmişlər. Gəl. Baxın müqayisə aparın. Niyə bəs Charles Meshel 5 ildir Avropa Şurasının prezidentidir, sədridir, prezidentidir? Yaxşı, niyə sən belə səlahiyyətlərin bitməyinə 1 ay qalmış belə bəyanat verirsən? Bu indirin işidir. Bu bilisiz nə məlumat xatırlatır, nə xatırlatdı. Yalnızca gəlir müxtəfəllərlə şahid olmuş həmkarlarım da. Yəni bu Çox olubdur. Ya Amerikalı həmsədirlər, Rusiyalı həmsədirlər də düzdür. Fransalı həmsədirdən belə şey eşitmədik. O Minsk qrupunun o üzlənəq o Minsk qrupunun həmsədirlərindən. Heç Fransa deyis Rusiyadan da mə. Amma bəzən müəyyən məqamlar oldu ki, Amerikalı həmsədirlər o vəzifəni tərk ediyəndən sonra elə belə datlar verdilər ki, adam fikirləşir ki, ləsəşin, bunu sən vaxtında versəydin bu bəyanatı, bu siyasəti yerisə artıq o problem həll olmuşdu. Soğuş müəllim görüm təsdiqidir. Yəni yerdə belə bəyanatlar olub. Bəli. Amma nə vağ veriblər? O həmin tutuğu vəsfədən göndərməndən sonra. Baxın, bunun artıq özü çox şeydir. Deməli, deməli onlar heç də sadəlik deyillər, heç də çora fəhm deyillər. Hər şeyi də gözəl bilirlər, hər şeyin də kökünün, təməlinin har da olduğunu çox yaxşı bilirlər, amma amma istə 30 il, 35 il bundan qabaq o həmin Avropa parlamenti ələ, onda hazırlanır var o Qara Qabaq problemini qızışdırmağa. Onlar elə o vaxtandır yaxşı bilirlər bu hara aparıb çıxara bilər və bu problemlərin kökündə, yəni dırnaq arası problem, özlərinin yaratdıqları problemlərin kökündə hansı məqsədlər, niyyətlər dayanır və indən sonra da hara gedir. Amma amma qoy başları əlhat daşına dəysin. Yəqin ki, deyəcək, mən düşünmürəm ki, dəymədi. Çünki axırıncı cümləmdir. Yeri görmüşəm. Yaxın həmkarlarım tanıyar, bir Nikolay Slobin var. Yəni Rusiyadadır, Rusiyalıdır. O Amerikada işləyir, neçə vaxtı yaşayır. E, Politoloqdur, siyasi elmlər doktoru. 10 bir dəfə bura gələndə hələ çoxdan söhbət idi. Hə, Nikolay Slobin, bəli. Orda bir Slav dil universitetində orda bir görüşü idi. Orda dedi ki, bilisiz necədir. Bəzən deyirlər o e, e, şey, e, necə deyirlər? Biz deyirik 200lü siyasət, ikili standartlar, itdə şey, elə siyasət, siyasət. İkili standart deməkdir. Məndə onda dedim ki, sonra o şeydə dedim, başa düşdük də, ikilini başa düşdük. Da 500-lü demədik. Haşı bunlarda 3-üncü siyasətdədir. Heç birisi neçə üzüdür. Yaxşı 200-lün başa düşdük də, 500-lü yox axı, 1500-lü yox axı. Bax söhbət budur. Aydınlı, Saidim bəy, eee, Sahil bəy ünvanladığım sual üzərindən sizinlə də istərdim fikirlərinizi bölüşəsiz bizimlə. Bax bu elə təkcə sonuncu bu qətnaməni götürək. Bundan əvvəlkilərdən danışsa xeyli danışmalı olacaq çünki sonuncu qətnamədə bu son dövrlərdəki reallığı nəzərə alsaq Fransa təsiri barədə nə deyə bilərsiz Bu təkcə Fransanın təsiri deyil birinci növbədə bu qətnamənin nüvəsində nə dayanır bu qətnamə niyə qəbul olunur və cavabı mən də qeyd elədiyi kimi bu sonuncu olmayacaq bundan sonra da bu tendensiya bu dalğa davam edəcək Bu siyasi dalğalanmaların səbəbi kökü nədadır İlk növbədə ondadır ki bu gün çox qütblü dünya yaranır Hegemonluq arxa plana keçir Baş belə bir vəziyyətdə yeni dünya nizamında yeni ocaqlar lazımdır. Müharibə ocaqları lazımdır. Münaqişə ocaqları lazımdır. Konfliktlər lazımdır ki, idarə olunsun, bölgələrə nüfuz edilsin və orada Qərb'in özünün təsərrür elədiyi şərait yaratsın. Amma bu olmayacaq. Çünki dünya hegemonluğuna artıq 91-ci ildən sonra, yəqin ki, hamımız yadındadır, 91-ci ildən sonra Sovetlər Birliyinə son qoyulandan sonra, dağılmasından sonra Qlobal cənab anlaşı yarandı. Həmin qlobal cənab anlaşının yaranmasının əsas səbəbi, daha doğrusu 20-ci əsrin əbərlərində, onda dünyanın bütün resursları keçdi Vaşinqtonun himayəsinə. İqtisadi, siyasi, mədəni resurslar Vaşinqton və Qərbin monopoliyasına keçdi və onun çubuğu ilə başda idarə olunmağa. Artıq dünya buna dözmür. Yəni sizin qeyd etdiyiniz Fransa da daxil olmaqla 48-ci il illəqəbi olan Varşava planından sonra, daha doğrusu həmin Marshall planından sonra görüşdür həmin Qərb artıq Amerika nisanındadır. Yəni Qərb məhz Amerikanın təklif elədiyi maliyyə resursları ilə ayağa qalxdı. İndiki o vaxt səhv eləmirəmsə 14.3 milyard dollar nə qədər basardı 2023-cü il statistikası ilə müqayisə edəndə bu 120 123, 124 milyard dollar edir. Yəni deməyim ondan ibarət ki Qərb dediyimiz anlayış kollektiv qərb daxil olmamalı. Mən Brussel və Vaşinqton təlimində bunu deyirdim. Bütövlükdə Vaşinqtonun imsarındadır. Məsələn birinci tərəfi. Ona görə də bizə qarşı digə olan qətnamənin birinci və sonuncu olmayacaq qətnamənin kökündə bizim çoxtərəflilik təqdim elədiyimiz strategiyadır xarici siyasətimiz. Yəni, bəli. Xarici siyasət yox. Dövlətlər, xalqlar müstəqil yaşamalıdır, resurslarının sahibi olmalıdır və bu resursların sahibi kimi çıxış edirsə, onda həmin qüvvələr, o çox qütblə düşmə olan qüvvələr başdırlar müxtəlif vasitələrdən istifadə edir. Qətnamələrdən, qərarlardan, silahlanma silahlarda və s. Yaxın Şərq, yəni bu gün biz dünyanın siyasi mənzərəsində, siyasi xəritəsində nəzər yetirdiyimiz coğrafiyalarda baş verən hadisələr məhz bax bunun nəticəsidir. Yəni hegemonluğumuzu qoruyub saxlayır. Amma necə deyirlər, bu atadan gələn onu geri qaytarmaq mümkün olmadı çünki dünya ayılıb və 91-ci ildən sonra yeni güc mərkəzlərinin meydana gəlişi Amerikada bu tendensiyanın, Amerika və o cümlədən Bruseldə baş qaldıran bu ideyalar və tendensiyaların qarşısını kəsdirdi. Qlobal cənub bu gün artıq qlobal şimal qarşısındakı çox böyük bir üstünlüyü ən azı rəqəmlərin göstəriləndəsə bu çox aydın görünür. Məsələn, əgər Amerika Birləşmiş Ştatları Və kollektiv Qərbin bu gün dünyanın ümumi daxili məhsulunda çəkisi 10% azalırsa, şö, qlobal cənubun burada iştiraki artıq 37% bərabərdir. Təxminən bir 10% artır və rəqəmlərin biz 2030-cu ilə qədər statistikasına baxanda, bu gün dünyada silahlarla yox, məs iqtisadi islahatlarla, iqtisadi resurslarla mübarizə daha ön plana keçir. Ona görə də Azərbaycana qarşı təzyiqlərin əsas səbəblərindən biri də bunu hesaba eləmək lazımdır. Çünki Azərbaycan heç kimdən asılı deyil, müstəqildir, iqtisadi resurslarını təmin edib siyasətini də buna əsasında konkret müddialardan aparır. Və nəhayət, ən böyük məsələ Qərbin və yəni Brüsselin və Vaşinqtonun əlində ən böyük silah nə idi? Məs dünyənin iqtisadi resurslarını idarə etmək üçün separatizm, terror, silahlandırma. Azərbaycan Cənubi Qafqazda yeni bir məzmun yeni bir forma yarattı. Separatizmə nöqtə qoydu. E, Terrora nöqtə qoydu və separat meyilləri kəsməklə Amerikanın Brüssel əlində olan separat silahının necə ləğv edilməsi mexanizmi yaratdı. Bu gün Azərbaycana qarşı məs qətnamənin kökündə dayanan əsas səbəblərdən biri də budur. Yəni dünyaya göstərir ki, bu silahlar istifadə edənləri tərkislə etmək mümkündür. Məsəl Elmə qətnamənin adı xüsusilə mənim çox maraqlıdır. Nar istiraba cavabım da bayaq qeyd etdim ki, Azərbaycanda vəziyyət. Birinci növbədə Azərbaycandakı vəziyyətin müzakirəsini Qərbə kimi təklif edib görə müzakirə etsin. Bu beynəlxalq təşkilat deyil. 1. ikisi Azərbaycan real vəziyyət nədir? Azərbaycan siyasi cəhətdən müstəqildir, iqtisadi cəhətdən müstəqildir və yeri gəlmişkən gəl. beynəlxalq hüquq anlaşışı, o deməkdir ki, Dövlət xarici siyasətində xarici dövlətlərlə, beynəlxalq təşkilatlarla münasibətləri necə bu? Sahiti mə artıq elə bir anlaşış yoxdur. Bəli. Artıq anlaşır, biz nöqtə boyuduq ki, nəyi, necə eləyək. Yəni bizim qonşu dövlətlərlə çox səmimi münasibətlərimiz var, bizim layihələrimiz göz önündədir. Maraqlar balansında həmin layihələr, həm enerji, həm nəqliyyat dərəcələri, törükdə region üçün də, törükdə Avrasiya coğrafiyasının çox önəmli bir hadisəsidir. İkincisi, Azərbaycanın Bu gün təqdim etdiyi əsas layihələrdən biri beynəlxalq hüququn müdafiəsidir. O presedendə bir yaradırıq. Yəni mən qətnamələr danışıram. Qətnamələrin adından beynəlxalq hüquq anlaşısı var orada. Bu beynəlxalq hüquq nədir? Sual doğur. Beynəlxalq hüququnun mənbələri var da. Bu mənbələr BMT nizamnaməsidir. Sonra 70-ci il səfirəmirəmsə bəyannaməsidir. 75-ci konvensiya. Bəli, 75-ci il hər şey ki bəyannaməsidir və bunlar bütövlükdə 11 prinsiplə əhatə edilir. O prinsiplər nədir? Ərazi bütövlüyü, sərhədlərin toxunulmazlığı, dövlətlərin daxili işlərinə qarışmamaq. Azərbaycanda bunu eləyib. O qətnamə bununla ziddiyyət təşkil edir. Əslində belə çıxır ki, Məs qəbul olunan Avropa parlamentinin sonuncu qətnaməsi Beynəlxalq hüququn əleyhinə gedib nəyə ki, Beynəlxalq hüququda istəkidir. Bu məsələnin ikinci tərəfi. Üçüncü yerə qətnamanın adına müraciət edirəm. İnsan hüquqlarıdır. Yaxşı, bizdə 1 milyon qaçqın vardı. Ərazi işğal olunmuşdu. Bağça Cavanş müəllimdə sonra hörmətli digər həmkarlarımız da qeyd elədilər ki, 88-ci ildən bu yana Azərbaycan xalqının başına gətirilən müsibətlər, Avropa parlamentindən tutmuş digərlərinə qədər birlik səsi çıxartmadı. Və Azərbaycan ə beynəlxalq hüquq bərpası eləyəndən sonra həm də Azərbaycanda yaşayan erməni izmasına, erməni əsirli Azərbaycan vətəndaşlarına müraciət edir ki, bizim qanunlarımız, bizim bayramımız altında yaşayın və Azərbaycanın tərəran multikultural dəyərləri əsasında Azərbaycan vətəndaşlığı yüzdən çox burada etnik ə, xalq var, nə bilim ə, etnos var, necə yaşayırsınız? Siz də o şəkildə yaşaya bilərsiniz. Heç kimə təzyiq eləmədən buna video kadrlarımız da var. Bula çəkişliklər də var, çəkişliklər də var və getdilər. Sonra isə Məs Qərbin, Avropanın, ə, o cümlədən ə, Amerikanın əli məs terrorizmdən, separatizmdən çıxandan sonra yeganə yol qalır ki, məs həmin o burdan 10.000 erməni ki, öz könüllü şəkildə getdi Ermənistana və onu da yenə deyim ki, məs Amerikanın və Fransanın sifarişi ilə bu prosesə baş verdi. İndi onlarda silah kimi insan hüquqları adında istifadə edirlər. Məsələ orasındadır ki, bəs sizin də qeyd etdiyiniz kimi Fransa'nın o cümlədən ə, digər dövlətlər elə Amerikanın bayaq qeyd elədiyim kimi İraqda, Afqanistanda, Suriyada, Liviyada və sair tərətiklər insanlar deyil. Amerika 1.7 milyon 2 milyon adam qırır yaxın şərqdə son evet. illər ərzində. O cümlədən Fransa Eljazayir kimi dəhşətli bir fəaciətlər. Və insan, yaxşı, bu gün baş verən, bax bu gün Qəzzazada baş verənlər də, Lübanda baş verənlərə Avropa parlamenti yığışsın bir qərar qəbul etsin. Niyə qərar qəbul eləmir? Paradoks bu ndadır. Məsələ burasındadır ki, Azərbaycanın məsə və, bu və bu gün bu ideya və bu məsələləri qaldırması, həm də təsəvvür edin ki, Azərbaycan beynəlxalq hüququ deyəndə sərəqatnamaya qaydıranlar. Qoşulmama hərəkatı çərçivəsində Azərbaycanın təklif etdiyi nümunə. Qardaş insanları buraxın rahat yaşasınlar, öz dövlətlərini qursunlar, öz sərvətlərinin sahibi olsunlar. Bu da Azərbaycan təklif eləyir. Bu Azərbaycanın təşəbbüsləri qərbdə fərqli olar, Amerikadan fərqli olar dünyada dünyada qəbul olunur. Bəli. Və onun ətrafında konsensus getdikcə artır. Azərbaycanın qarşı aqressiya doğuran, yəni bu tipli qətnamələri doğuran səbəblərdən biri də budur. Nəhayət Ermənistan sonuncu məsələ, Ermənistanla münasibətlər. Azərbaycan Ermənistanla münasibətləri qurur. Onlar istədilər ki, platforma kimi istifadə eləsinlər. Yenə maraqlar çərçivəsində Azərbaycan konkret təklif elədi ki, iki tərəfli münasibətlər Və həm də müzakirə bitib biz münasibətlərin normallaşmasında danışa bilərik. Münasibətlərin normallaşması istiqamətində atılan sonuncu addımı da biz BRICS-də birgə şahid olduq ki, məhz iki tərəfdə əsaslı yerinə keçiş baş verir. Bəli, o məsələyə qeyd edici xüsusi ilə vurğulayacaq. Sizin sözünüzə quvvət olaraq Cavanşir bəy, Avropa parlamenti həm də ona görə Azərbaycanı hədəf almağa davam edir ki, Fransa kimi e, Beynəlxalq hüququ kobud şəkildə pozan bir ölkəyə qarşı susmur. Fransız Polineziyasında nüvə sınaqları həyata keçirilir, Azərbaycan susmur. Afrika ölkələri çökdürülür, Azərbaycan susmur. Müstəmləkəçilik siyasəti artıq getdikcə genişlənir, imperializm getdikcə genişlənir, Azərbaycan susmur və Avropa parlamentində bir növ e Belədir. Təhəfəni az Azərbaycan dilinə çevirmək üçün qabaqda çalış edilmişdir. Gəlin birləşək bu məsələyə müstəmacəsinlə yanaşaq. Bəli, bu səhvdir bu üçün. Bu formada siyasət həyata keçirilir. Bəs nə düşünürsüz? Etiras nöqtəsində təqdim edildi. Avropa parlamenti ilə bundan sonra əlaqələr hansı formada davam edəcək? Çünki müəyyən, bilirsiniz ki, artıq bizim deputatlarımız geri çağırılmışdı. Müəyyən iclaslarda iştirak edib etmirdilər və dövlət başçısının bununla bağlı çox konkret bir açıqlaması var idi ki, nə vaxt bərpa olunar, onda həmin Milli Vəkillərimiz orada iştirak edərlər. Bəs bu Sonuncu qətnamədən sonra əlaqələr hansı kontekstdə davam edəcək? Bəli, siz xatırlatdığınız, məsələ, Avropa Şurasının, Şurasının parlament asambleyası ilə bağlıdır bu, yəni Avropa parlamentinin qatılması. Aslında hər ikisi Avropa qurumudur və hər ikisi parlament qurumudur. Biri sırf Avropa İttifaqına üzv dövlətlərin parlamenti, digəri isə Avropa Şurasına Şurasın. üzv olan kəhi dərcanın i̇şte, parlament üzvləridir. İstənən adam bunlar parlament qurumudur, bəli, və hər kəsi Azərbaycana qarşıdır. Və bu niyə Azərbaycana qarşıdır? Mən Saidin parlamentin dayanlığı yerdən davam eləmək istəyirəm. Baxın ki, əgər dünya siyasi sisteminin quruluşuna və inkişaf təmalarılarına baxsaq, 91-ci ildə SSR-in sugutundan sonra Amerika Birləşmiş Ştatları dünyanın bir qütblü olduğunu bəyan etdi və bu qütbün məhz Amerikaya məxsus olduğunu elan etdi. Hətta dünyanın şöhretli e, siyasətçi Zbigniew Brzeziński o vaxtı yazdı ki, Amerika dünyanı e, yeganə lideri olaraq dünyanı idarə etmək arzusuna qovuşdu. Təxminən belə bir fikir bildirmişdi. Amma e, hadisələrin sonrakı inkişafı göstərdi ki, xeyr, bu mümkün deyil. İsted Rusiya'nın bakal hazırda Rusya Ukrayna müharibəsi nəyin üstündə gedir? Həmin o bir qütblülük iddiasını aradan qaldırmaq evet. onun üstündə. Dünya bir qütblü şəkildə idarə olunan bilməz. Bu o zaman Amerika dövlətinin bütün yer çorası zərində hakimiyyəti demək anlamına gəlir. Və bunu da Əslində <laughs> onu istəyirlər birdir. Bə, onu istəyirlər əlbəttə, amma bunu da yer üzündə yaşayan minlərlə xalqların yaratdığı dövlətlər var ki, onlar qəbul edə bilməzlər. Çünki hər bir xalq öz hüquqlarını təmin olunmasını, özlərinin müstəqil şəkildə yaşamasını arzuluyurlar. Və dünya siyasi sistemi də rəsmi qanunlara görə hər bir xalqa bunu rəva görür, hər bir xalq buna nail ola bilməlidir. Hər bir xalq azad olmaq, öz dövlətini qurmaq hüququna malikdir. Və bu bir qütblü, bir anlığa Amerikanın inanmış olduğu bir qütblülüyü aradan qaldırmaq üçün hərəkətlər başladı. Rusiyanın NATO planlarına qarşı, Avropa İttifaqının şərqə doğru genişlənməsinə qarşı müqaviməti nəticədə Rusiya-Ukrayna müharibəsi ilə nəticələndi. Digər tərəfdən də tətbiq etməyə çalışırlar. Bəli, digər tərəfdən Çinin iqtisadi cəhətdən güclənməsi ona imkan verdi ki, siyasi nöqteyi-nəzərdən daha çox ölkəyə öz təsirini genişləndirə bilsin. Evet. Məsələn, Afrikadakı dövlətlərin çoxunda hal-hazırda Çinin milyardlarla dollar sarmayəsi var. Yeni qoyulmuş sarmayələri var son 30 ildə. Eləcə də keçmiş Sovet arasındakı ölkələr artıq hərəsi öz müstəqillik yolunu müəyyən edib və həmin yolla irəlləsməyə başladılar. Belə bir şəraitdə imperializm, imperializmi dəstəkləyən qüvvələr və dövlətlər gördülər ki, bu bir qütblü hakimlik statusundan rəhlən çıxır və bunda nə etmək lazımdır? O zaman mümkün qədər daha çox ölkələrin öz təsirini almaq, hər də təsir altını almaq mümkün deyil. Orda konflikt yaratmaq, münaqişə yaratmaq və bu münaqişənin vasitəsi ilə istər hərbi qoşun şəklində, istər siyasi e, e, şəkildə, istər hətta yumşaq güc vasitəsi ilə, fikir verim, bu ifadə son onilliklərnin ifadəsidir. Dövlərlə bu ifadə olmub. Yumşaq güc. Yumşaq güc o deməkdir ki, məsələn, başını sıxallaya-sıxallaya öz bildiyimiz andan alacam. Səni özümə qul edəcəm və bu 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 şəkildə e, Amerika Birləşmiş Ştatları və Qərbi Avropa dövlətləri dünyanı yenidən öz əsəratı altına almağa çalışırlar və ona görə də bu müzakirələr var. Bəs Azərbaycanın rolu nə oldu? Baxın, müstəqilliyimizi bərpa etdikdən sonra keçən 30 ildən artıq müddət ərzində Azərbaycanın irəli sürdüyü bütün təşəbbüslər Avrasiya miqyasından tutmuş e, qlobal miqyasa qədər, beynəlxalq miqyasa qədər faydalı təşəbbüslər olub, dünya birliyinə fayda verən təşəbbüslər olub. Azərbaycanın qoşulmama hərəkətinə sədərliyi dövründə qoşulmama hərəkəti dünyanın seçilib-saylan təşkilatlarından birinə çevrildi və orada bizim sədərliyimiz dövründə orada qəbul olunmuş qərarlar dünyada çox böyük yeni pozitiv E, siyasi addımlara, siyasi hərəkətlərə təkan verdi. E, Kasib ölkələrə inkişaf etməmişdir də olan ölkələrə yardım məsələsi beynəlxalq gündəmə gətirildi və e, e, daha zəngin ölkələrin qarşısında e, məs bu qoşulmama hərəkət tərəfindən şərt qoyuldu ki, onlar e, təbiətə, ekologiyaya vurduğu ziyanə görə Heç olmasa yerdə qalmış ölkələrə yardım etməlidilər. Bu yardımın həcmin bəyan edilməli və artırılmalı və s. Və nə oldu? Bütün bunlar o demək ki, Azərbaycan dünya meqyasında gedən qlobal oyunu pozdu. Bəli. Və torpaqların işğaldan azad olunması ilə ümumiyyətlə bütün dünyanı idarə etmək istəyən qüvvələri şoka saldı. Çünki bu heç kimin nə Amerikanın, nə Qərb Avropanın, nə Çinin, nə Rusiyanın gözləmədiyi bir addım idi. Bunu Azərbaycan kimi həcmcə balaca, ərazizətdən balaca, iqtisadi nöqteyi-nəzərdən Amerika və Av Avropa dövlətləri ilə müqayisə gəlməyəcək bir ölkə etdi. Deməli, mən düz istəsəm sözü kəssəm özləriniz razılaşaq ki, son yok, A, yok, yok. Yok. De on illiklərdə elə-belə nümunə yoxdur. Elə-belə mən də o demirəm, olaya görə. Ağrı Gürcüstan, yani. evet. Ermənistan, Özbəkistan, Qazaxstan. Bu heç bir birində yoxdur. Nə qədərsə təzyiq varsa, bizə Azərbaycanın qarşı təzyiq evet. onlardan 10 on qat daha çoxdur. Çünki onlar qlobal oyunu heç vaxt pozmuyorlar, amma biz pozmuruq. Amma biz niyə görə pozmuruq? 1-ci növbədə öz torpaqlarımızın işğaldan azad olunması üçün, 1 milyon qaçqının öz torpaqlarına qayıtması üçün. 2-ci növbədə cənab prezidentin də həmişə eee e, təkidlə qeyd etdiyi kimi, vurğuladığı kimi dünyada ədalətin e, bərgərar olunması Ayrı. üçün. Və bütün bunlara görə Azərbaycan əlbəttə Aydındır. cəzalandırılması onlar tərəfindən normal görünür. O çıqaldı. Sizin sualınıza qayıdıram. Azərbaycan-Ermənistan münasibətləri e, Avropa İttifaqı və Azərbaycan bu münasibətləri indən sonra hansı istiqamətdə gedəcək? Baxın, Avropa e, və Azərbaycan e, münasibətləri mən əminəm ki, mütləq yaxşı istiqamətə gedəcək bir gün. Beyn. Amma bu bu gün səhəmdə olacaq, bunu bu demək çətindir. O vaxt olacaq ki, Azərbaycan özü müstəqil olaraq daxil olduğu ittifaqlarla birlikdə o qədər güclü şəkildə beynəlxalq siyasət meydanında iştirak edəcək ki, Avropa ittifaqı Aynen. nəinki ona təzyiq etməyi unutğan getməyə, əksinə Avropa ittifaqı Azərbaycana daha e, belə xoş münasibətlə e, e, yaxınlaşacaq ki, yenə də nəsa heç olmasa iqtisadi bir fayda əldə edə biləcək. Biz az əvvəldən danışdıq Azərbaycanın çoxtərəfli siyasətindən, BRICS-dən danışdıq. Prezident İlham Əliyevin BRICS sammitində plenar iclasında çıxışı var idi ki, məs orda Azərbaycanın mühüm Avrasiyanın ticarət qovşağı olmağına vurğu edildi. Təklif edirən dövlət başçısının çıxışını xatırlayaq, daha sonra müzakirəyə davam edəcəyik. Azərbaycan aktivniy staronnik prinsipa mnogostoronnosti mejnarodonoh otnosheniyakh что было наглядно продемонстрировано нами в период председательства движения в движении неприсоединения в 2020-2023 годах. За четыре года председательства движение неприсоединения сделало большой шаг в своем институциональном развитии, значительно укрепило свое место в системе международных отношений. Опыт успешного председательства в движении помогает нам сегодня – в качестве действующего председателя совещания по взаимодействию и мерам доверия в Азии. Bəli, dövlət başçısının çıxışını da yenidən xatırladıq və bu BRICS kontekstində sahil və çox önəmli görüşlər həyata keçirildi və bu görüşlərdən biri də Nikol Paşinyanla həyata keçirilmişdi. Az əvvəl e, qonaqlarımız siz də e, qeyd etdiniz ki, əslində iki tərəfli formatda bu görüşün olmağın özü belə böyük bir mesaj idi, böyük bir güvdə nümayiş idi. Bəli, əslində Avropa İttifaqı məhz iki tərəfli formatda Azərbaycan Ermənistanla danışıqlara getməyini heç istəmir. Bəlkə də bundan narahatdır ki, bu format suyu bulandırmağa çalışır. Siz nə düşünürsüz bu e, barədə? Mən istəyərdim ki, biləsiniz, bir balaca bu məsələ ilə bağlı əvvəlcə bir rəvayət danışım, bir sonra belə deyək, o biraz da şəkildə müqayisə aparım. Bax, elə ən azı iki tərəfli formatı dediniz də. Bu tərəfdə, əgər kollektiv qrup tərəfdə doğrudur, sözdə olsa da, amma çalışırlar ki, ortada kimsə bir mütəxəssis vasitəçi olsun. Bax, o platformada görürsüz, orada heç kim vasitəçi olmağa cəş göstərmədi. Qoğul ikisi görsünlər darsına. Bax Fərq bundadır. Yəni ən azı nə idi yəni, deməkdir? Bəli, bəli. Yəni istir şos formatında Format -hə da olsun, belə şahə mətasəsi şad olsun da, yəni o çərçivədə. Söhbətə gəlincə, buyurğətli cavanışım, mənim toxunduğum birinci hissədə mən deyəndə bax məs bunu deməsidir. Yeri gəlmişdən, eee, konkret olaraq Brix-dən bağlı Said müəllim də orada məs iqtisadi göstəriciləri cavanışım amma iqtisadi Azərbaycan bunu göstərirdi. Bilirsiniz, həm də məsələn nə dedidir? Niyə görə Said müəllimə istinad eləyirəm? Orda o bir yaxşı multikultural dəyərlər məsələsinə toxundu, dəyərlər məsələsinə. Baxın. Bu əsəri dağılanda o vaxtı bir tanınmış bir Amerikalı bir bir nəfər çıxdı, o Dövlət Departamentində adi bir adam idi. Bağı adi da dünyaya French Foucault-nun tarixin sonu, sonu, axırıncı insan. Açığı mənim o məqaləni onda oxuyanda böyük belə müştəbəhlüm, dedim məşə bu ümumiyyətlə başlanğıca cəfəngiyyat yazılıb. Qərbdən başladılar, Qərbdən başladılar. Belə ki, SSR məhz Fukuyama'nın o iddiasıdır. SSR-nin dağılması ilə dünyada sonuncu irrasional dövlət artıq süquta çöktü. İrrasional yəni biri var, konkret belə deyətəm, praktik gərilə sökənən, bir də var ki, ideolojiya sökənən. Yaxşı, mən, mən özüm geosiyasətçiyam. Mən özüm görürəm. Dedilər ki, indən sonra bütün insanlar, bütün insanlıqda ancaq əla həzrət dolların dalan qazı. Yəni iqtisadi maraqlar, praktik, yəni ki, praqmatik siyasət düzürsə, praqmatik isə üstünlü təşkil edir. Yaxşı, amma hadisələrin inkişafı göstərdi ki, Hörmət Cavadlı müəllim dedi. Təkkürdü dünya başladı nə ilə mə? Başladı eladdlıq atmağa. Baxta çüyü yox. Bunlar heç də ideoloji kontekstdən, kontekstdən alsaq bilmirlər. Kontentdən ideoloji kontent yerində qalır. O ideoloji kontent nə idi? Qartayarlar türna qarası ötdü. Ətər də dil, dəyərsizlikdir. Mənəviyyatı qorumaq bu adı altında başladılar artıq postsovət məkānından sirayət etməyə, ölkələrə girməyə. İndi baxın. Azərbaycan multikultural dövlət olduğunu onlara sübut elədi. Onların multikulturalizmi, üzr istəyirəm, LGBTQ-nun təbliğatı və ona icazə verməkdir. İndi gəlin baxaq. Yaşın niyə görə bu qlobal cənub artıq bu qədər tək Azərbaycan üçün yox, ümumiyyətlə əksər dövlətlər üçün bu cür cəlbedici olub. Molla Əsrəddin, Molla Əsrəddin bir aradıver həkimliyi də olurmuş. Bir gün bir nəfər gəlir ki, ay Molla, mənim tüküm ağrıyır. Deyir, haran ağrıyır? Deyir, tükümdə başımda kütük. Molla belə baxır, deyir, nə yemisən bu gün? Deyir, buzla çörək yemişəm. O buz su buzlaşıb çörək imişəm. Molla baxır, deyir, abala, sənin nə yeməyin adam yeməyidir. Nə xəstəliyin adam xəstəliyi idi. Sən get başqasını tap. İndi üzr istəyirəm. Vəfa xanım nə demək istəyirəm? Bunlar bəyan elədilər ki, yo, artıq ideoloji kontent çıxmamalıdır. Böyük siyasətdə, dövlət tərəfindən ancaq iqtisadi şey qalmalıdır. E, kontent qalmalıdır. Amma sübut olundu çıxır. Bəs bu yalançı, bu mənəviatsız dəyərlər adı altında bura gətirmək istədiyiniz ideologiya deyil, bəs nədir? Və ikinci bir həftədən, yaxşı gəldik, pragmatik siyasət, iqtisadi maraqlar söhbətinə. Çağışımlam qeyd elədi də burada. Yüz illiklər boyu hamını soyumusuz, yenə də belə deyirsiniz. Biz sizi soymağa gəlirik, dərininizi soymağa gəlirik. Bütün var dövlətinizə əlinizdən almağa gəlirik. Bütün millətlər haqqıdır, yüz illiklər boyu buna necə dözüblərsə, eləcə də dözməlidirlər. Bax, həmin ona görə gəldi o Mulla Əsədin gətirdiyi misal. Nə yeməyiniz adam yeməyidir. Nə xəstəliyiniz adam xəstəliyidir. Nə ideologiyanız bir adam ideologiyasıdır, bəşərlət ideologiyasıdır. Nə də ki iqtisadi maraqlarımız İndi ona görə bəli bütün xalqlar ayılıb və yeri gəlmişəm bəy hörmətli məlumatçımla bə, mən bə biraz bələcə aplanət deyim. Dedi ki, yəni onlar əslində cəlanışım müəllim bir, bir təxminən bir 10 il, 20 il onlar o birqütbli dünyanı saxlaya bildilər. Yəni hə onlara açıq-etrafı iliyə ki, hələ gözəl amma getdi isə, getdi isə. Yeri gəlmişəm bəlkə də o ölkələr vardı, xalqlar vardı, fikirləşirdilər ki, elə bəlkə də yeri gələndə birqütbli dünya ona görə yaxşıdır. Belə dedilər, indi o obraz desə, deyir evin bir kişisi olar, o da bir haqq qədələ dönüş görür. Amma sonra məbaxda kim o, xeyr. Övün kişisi üzr istirirəm yalanan kişiad altında. Başqa-başqa işlərlə məşğuldur. Bax, onda artıq insanlarda, haqqlarda, dövlətlərdə, cəmiyyətlərdə bu etiraz yalandır. İndi ona görə elə Charles Michel deyir də, "A sizə kim icazə verib ki, siz gəlib bizə mənəviyyətlər kisəsisi? Bizim Aynen. öz dəyərlərimiz var, bizim öz mənəviyyətimiz var. Birinci gedin. Bir özümüzün mənəviyyatsızlığına baxın. Bəli. E, gəlin e, onlayı xiralan ocaq ardıcılığına baxaq ki, məs bu BRICS formatında verilən sərbəstlik fonunda iki tərəfli görüş oldu və görüşdən qaydandan sonra Prezident Ilham Əliyev Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiyasına dair komissiyanın işinin təşkilinə dair əsasnaməni artıq təsdiqlənməsinə görə fərman imzaladı. Yəni bu o deməkdir ki, Avropa İttifaqı olmadan, Birləşmiş Ştatlar olmadan, hər hansı bir vasitəçi olmadan proses daha sürətli də qalmaqal həllərə istirəm, doğru gedir. Paşa ilə də imzaladı onu? Bəli. Paşa ilə də imzaladı. Bəli. Yəni bu, bu deməkdir barlamı, ki, təcrübə səyləndən sonra canlamalıdır o. Ha, indi hər halda ki. da istəniləndə, yəni Vəfa Qarımın sözləri ki, görürsüz, ikilikdə bunu daha tez həll edir. Yəni hər daha tez və konkret həllə yönəlmiş. Yəni hədəf konkret bir həll olur. Bu kontekstdə nə düşünürsüz, Səhəddin bəy? Elə bu fərmanın imzalanmasından sonra da sizcə bu cür müdaxilələr qərb tərəfindən ümumilikdə qərb tərəfindən Avropa İttifaqına söhbət getmir, parlamentə söhbət getmir. Hansısa müdaxilələr davam edəcəkmi suyu bulandırmaq üçün? Müdaxilələr əlbəttə olacaq, çünki Cənubi Qafqaz. Qafqazı formada necə görə bilərik biz bunu? Deyil, Cənubi Qafqaz elə bir regiondur ki, Mərkəzi Asiya da daxil olmaqla bu dünyanın bel istanıdır. Bütün arteriyalar buradan keçir. Dünyaya belə bir deyim var, dünyaya sahib olmaq istəyirsənsə Mərkəzi Asiya, Cənubi Qafqaz. Ona kindir nəzəriyyəsi. Ona görə də Cənubi Qafqazı, xüsusilə Azərbaycanı nəzərə alsaq ki, bayaq qeyd etdiyim kimi, bütün tranzit dəhlizləri Avrasiya coğrafiyasının e, iqtisadi-siyasi xəritəsinin mərkəzində Azərbaycan dayanır. Ermənistan kimi vasitələrdən, Ermənistan kimi geopoliitik alətlərdən istifadə edilib Azərbaycana bu və ya digər şəkildə təzyiqlər olacaq. Qaldı ki, bəli, e, SAM çərçivəsində, BEX SAM çərçivəsində iki tərəfin görüşü müsbət addım kimi dəyərləndirmək olar. Bu nəyin göstəricisidir? 1. Azərbaycanın siyasi iradəsi baxmayaraq ki, Ermənistan müxtəlif dairələrin əlindədir, Ermənistan da anlayır ki, bəzi canlıçı məqam qeyd elədi. Heç bir siyasi mərkəz Ermənistanın xoşbaxtlığını istəmir. Ermənistanda bunu anlayırlar. Amma digər tərəfdən də Ermənistanın baş naziri belə deyək də, ə, sadəcə olaraq onların əlində alət olduğuna görə məcburdur ki, dedikləri eləsin. Mən resikulyasiyada o qədər ə, necə deyirlər, başa çıxır. Amma hər halda mən o sammitdə Ermənistan baş nazirinin əlini belə tutması məndə müəyyən bir assosiasiya doğurdu ki, mənim dediklərimi heç kim eşitməsin. Bəlkə <laughs> bucür deyil, amma hər halda belə bir assosiasiya doğurdu. <laughs> amma çünki müxtəlif dairələrdən idarə olunan müxtəlif mərkəzlərdə ya qərbin, ya Rusiyan, yəni biz tərs istifadə etdik bu ifadə, bir neçə suldə oturmağa vərdiş edilib və o cür jestikulyasiyanın mahiyyətini mən mən o cür qiymətləndirə bilərəm, amma Bütün bunlar öz yerində. Azərbaycan məs 44 günlük Vətən müharibəsində bütün dünyanın, özə beynəlxalq hüquqa yenə qaytdıran Avropa qətnaməsinə, beynəlxalq hüquqa əsaslanaraq BMT nizamnaməsinin əsas prinsiplərini təmin etdi. Ardınca sülh təşəbbüsü ilə çıxdı elədir. Sülh gündəliyi yaratdı və beynəlxalq ictimaiyyəti yerə bu dünyada nadir praktika idi ki, qalib tərəf məğlub tərəfə sülh təklifi edir və beynəlxalq iqtisadiyyat bunun ətrafında konsensus yaratmağa və bu prosesin irəli aparılmasında kömək etməyə çalışırdı. Amma beynəlxalq iqtisadiyyat Avropanın timsalında, Amerikanın timsalında əksinə sülh prosesinin icra edilməsini başlada məna olmadı. Və nə baş verdi? Azərbaycan onların məzbub prosesdə iştirakını blokladı. Və nəhayət bir məsələni də xüsusi qeyd etmək istəyirəm ki, bu gün Rusiyada, Amerika Birləşmiş Ştatlarda, Fransada ATƏT-in Minsk qrupunun həmsədrləri, hansı ki, bu üçbucaq arasında çox böyük gərginlik var və hətta deyərdim ki, antagonistikliyətdə var bu gün. Məsələ ondadır ki, əgər onlar sür istəsələr, bu gün Amerika Birləşmiş Ştatlar bəyanat verir ki, hətta Azərbaycan və Ermənistan birgə müraciət eləməsə belə, biz bu prosesi, biz məsələ həll olunub ATƏT-in Minsk qrupunun həmsədrlikdən istifa verərik. Amma bunu Amerikaya deyirmi? Fransa elə bir elə bir. Deməli, məsələ arasındadır ki, onlar prosesi Bəli. daim nəzarətdə saxlama sizin dediyiniz suala cavab olaraq. Demək istirəm ki, ə, təsir göstərmək niyyətindədirlər. Amma alınmayacaq çünki BRICS sammit çərçivəsində iki tərəfli görüş bir daha onu göstərdi ki, Azərbaycan sülh prosesində də qətiyyətlidir. Bəli. Onu irəli aparacaq və artıq nəticə bu sizin dediyiniz əsaslanmanın prezident tərəfindən təsdiqlənməsi. Hər zaman da Ermənistan parlamentində ratifikasiya və baş nazir tərəfindən imzalanması da hesab edirəm ki, Azərbaycanın prosesi irəli aparma istiqamətində qətiyyətli addımların nəticəsidir. Bəli, təşəkkür edirəm Cəvanşir bə, minnətdaram Tək, Sahil bə, Saidin bə minnətdaram. Ümid edirik ki, ötən təxminən 1 saat ərzində mövzular ətrafında müəyyən qədər də olsa suallarınıza cavab tapa bilmişik. Siz isə AzTV-ni, Azərbaycan televiziyasını izləməyə davam edin, çünki gündəm burada müzakirə olunur. you yeah.